Salam hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Bu gün Masazır qəsəbəsi, Masazır qəsəbəsi Əliağa Vahid prospektində mərkəzi ana yolun üstündə 5-6 mərtəbəli binanın 4-cü mərtəbəsində ümumi yaşayış kvadratlı sahəsi 64 kvadratdan ibarət olan 2 otaqlı mənzilimizi sizlərə təqdim edirik. Mənzilimiz tam əşyalı formada satılır. Bina kupçalı binadır. Sadəcə bu evə kupça alınmayıb. Kim istəsə öz adına alar və yaxud da ki, kim istəsə gözləsə kupça alıb ipoteka şərtlərinə uyğun olan vəziyyəti olan müştərilərimizə təqdim etmək mümkündür. Əsas odur, bina kupçalıdır. Evə də kupça almaq bir ay müddətinə alınacaq. Hələlik müqavilə 64 kvadrat, 2 otağa düzəldilmə, bütün əşyaları ilə bir yerdə satılan mənzilimiz. Bunun televizor üçün TV sifariş verilib, gətirib yığılacaq. Pərdələr, hər nə görürsünüz, hörmətli izləyicilərimiz, qiymətə daxil qalacaq. Bu giriş hissəmiz görürsünüz burada. Proxoj ayaqqabı üçün yerimiz var. İnterneti var, evin kombisi, binanın qazı, hər bir şəraiti var. Sanitar qovşaq hissəmiz, döşəmə isitməli, hər bir aksesuarlar da görürsünüz mövcuddur. Evimiz yaşayış evdir. Giriş hissə deməli sanitar qovşaq və mətbəx otağımız döşəmədən isitməli. Mətbəx mebeli yoxdur, çox təəssüf olsun. Amma qiymətdə endirim olunacaq ki, qalan işləri müştərilərə əziyyət olmadan təmir elətdirə bilsin. Təmir aid iş yoxdur, sadəcə mətbəx mebeli yoxdur. Gördüyünüz bütün əşyalar da qalacaq. Qazlı, kupçalı bina və əsas odur istilik sistemi kombi. Qəşəng vəziyyətdə. Bax, kombini də görürsünüz. Hal-hazırda işlək vəziyyət. Qazlı, kupçalı bina. Qiymət isə, hörmətli izləyicilər, 90 min manatdan satışa çıxıb. 64 kvadrat. Hər bir əşyası qalmaq şərti ilə qaz xəttlərini də görürsünüz. 90 min manata təklif olunur. Real müştərilərə endirim olunacaq. Bu da yataq otağımız. Geniş formada çil-çıraq, yataq mebeli də dəstədə qiymətə daxil qalacaq. Genişdir, hərəkət eləmək rahatlıqla mümkündür. Bax, bu vəziyyətdədir. Hər bir şeyi göstərdim. Giriş, sanitar qovşaq və mətbəx hissəmiz döşəmədən isitməli. 64 kvadrat 6 mərtəbəli binanın 4-cü mərtəbəsi əsas prospekt yolunun üzəri Masazırın girişinə demək olar ki, orta hissəsi deyil, girişə yaxın bir hissədə yerləşir. Qiymət 90 min manat. Real müştərilərə əlbəttə ki, qiymətdə endirim olunacaq. Buyurun, hörmətli izləyicilərim, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirəm.